söhbətdə məlum oldu ki, hətta bu Sovet dövründə, yəni deməsirəm, Qız qalasının üstündə o Azərbaycan bayrağını qaldırıb və onun üstündə həbs olunmuşdu. Ona icazə vermirdilər, deyirdilər, onda sən Sovet hökumətinin xaini, düşmanısan. Onun bir dənə həmişə misrası var idi. Belə baxırdı, həmişə deyirdi ki, daşı mərcan, suyu şərbət, Azərbaycan, Azərbaycan. Dövranın gərdişi çoxlarını zamanın diktəsi ilə hərəkət etməyə məcbur edir. Amma o, heç vaxt zülmə başa əyməyib və daim haqqın, ədalətin carçısı olub. Bəlkə də heç vaxt təsəvvür edə bilməzdi ki, onu bu qədər sevən olacaq. Yaşadığı dönəmdə etdiyi qəhrəmanlıqlar keçmiş Sovet quruluşunu lərzəyə gətirəcək. Əsəl soyadı Şirinov olan Cahid İlaloğlu 1928-ci ildə Ağdam şəhərində anadan olub. Orta məktəbi bitirdikdən sonra Azərbaycan Teatr İnstitutunun rejissorluq fakültəsinə qəbul olan Cahid, Azərbaycanın iki yerə bölünməsi ilə, illər boyu ananın oğul, bacının qardaş üzünə həsrət qalması ilə barışmayıb. Deyir, məni qoymurdular otmağa, ayaq üstə dururdum, deyir. Gələn, deyir, bir təpik, ağzıma, qarnıma. Məni yıxırdılar yerə, deyir, mənim üstümdən ayaqlayırdılar. Sonra, deyir, aparırdılar, tullayırdılar suya. Mənə deyirdilər, bax, sən belə öləcəksən, biz səni öldürməyəcəyik. Sən özün ölməlisən. Pis zulüm keçə-keçə ölməlisən. Bilgeys xanımın sözlərinə görə Cahid təhsil aldığı ali məktəbdə fikirdaşlarını tapıb və kommunist diktaturasının eybəcəliklərini pisləyən broşurlar hazırlayaraq tələbələrə və sakinlərə paylayıb. Onun bu addımı xüsusi xidmət orqanlarının diqqətini çəkib. Nəticədə qrupun bəzi üzvləri tədris müəssisəsindən qovulub, bəziləri isə həbs olunub. O bütün günü fikirləşirdi ki, bizə biz müstəqil olaq da. Mənim adımı məcəlum qoymuşdular. Baxan, baxırdılar, deyirdilər, məcəlum gəlir. Deyirdim, bəli, məcəlumam. Mən torpağımın məcəlumuyam, xalqımın məcəlumuyam. Cahid Hilaloğlu institutu bitirib Azərbaycan Dövlət Opera və Balet Teatrında işə başladıqdan sonra da mövcud quruluşdan narazılığını müxtəlif metodlarla ifadə edib. Sərbəst fəaliyyət göstərməyin mümkünsüzlüyünü görəndən sonra xaricə getmək istəyib. Amma Sovet quruluşu növbəti təxribatlar da onun bu istəyinin qarşısını alıb. Bütün bu dəhşətlərə göz yuma və dözə bilməyən, xalqını daim azad və firavan görmək istəyən, zülmə və ədalətsizliyə sinə gələn Cahid günlərin bir günü tarixi hadisəyə imza atır. O, evində gizlincə tikdiyi və hazırladığı üç rəngli Azərbaycan bayrağını əlinə götürərək bir qrup tərəfdaşı ilə Qız qalası ətrafına yaxınlaşır. Məqsəd Azərbaycanın üç rəngli bayrağını Qız qalasının üzərinə sancmaq və orada dalğalandırmaq idi. Düzdür, o burada bir sıra çətinlik və maneələrlə rastlaşır. Amma sonda Cahid istəyinə çatır və Azərbaycanın üç rəngli bayrağı Qız qalasının üzərində dalğalanır. Təbii ki, onun bu addımı bir mənalı qarşılanmayıb. Cahid antisovet təbliğatı və təşviqatında ittiham olunaraq 15 il müddətinə azadlıqdan məhrum edilib. Bayrağa görə o 15 il sürgünə getdi, 15 il o zülüm çəkdi. Sonra 15 il qaydandan sonra da o yenə zülüm çəkdi. Deyir, deməli, ağzıma deyir, təpiklə elə vururdular. Ağzımda deyir, 4 dənə, 5 dənə diş birdən düşürdü. Mənə deyirlər, gözümüzün içinə baxma, səni öldürəcək. Dəfələrlə deyir, olub deyiblər ki, mənim dilimi kəsmək istəyiblər. Azadlığa çıxdıqdan sonra da onu dinc buraxmayıblar. Gah səhnədən söylədiyi sözün ayrı cür yozulduğuna görə, gah tamaşaya qoyduğu əsər başqa cür başa düşüldüyünə, gah da yoldaşları ilə olarkən söylədiyi fikirlərdən millətçilik qoxusu gəldiyinə görə daim onu sorğu-sual ediblər. Azadlıq eşqi ilə alışıb yanan Cahid Hilaloğlu 1991-ci ilin mayın 30-da əbədiyyətə qovuşub. Bilgeys xanımın dediyinə görə onun nömrəsi bilinməyən Volga markalı avtomobil vuraraq qaçıb və o, aldığı ağır xəsarətlərdən yerindəcə dünyasını dəyişib. Ağdam şəhərində dəfn olan Cahid Hilaloğlu Azərbaycanın azad olacağı günün yaxınlaşdığını duyurdu. Amma həmişə arzusuyla yaşadığı günü görə bilmədi. Çox təəssüflər ki, Cahid Hilaloğlu arzu elədiyi, onun üçün öz canını fəda elədiyi bu müstəqilliyimizi görmədi. Onun bir dostu kimi mən də çox hevslənirəm ki, kəş o bu günü görəydi. Kəş o bu günü görəydi və yəni öz o arzularının həyata keçməsi üçün şad olaydı. O dəniz kənarı parkı çox sevirdi. Həddindən artıq özdə yəni orada yaşayırdıq da, Bayılda yaşayırdıq. Bilirsiniz, Bayraq meydanı düz bizim evim yanındadır. O yadıma ətmür pəşdi. Yəni o bayrağı o elə bil, bu bir təsadüfdür mü, bilmirəm mi? Həmən o bayraq elə onun evinin qarşısında ucalır. Bu çox qəribədir. Azərbaycan xalqı heç vaxt mərd və qəhrəman oğullarını unutmur.
Bayraq hər bir Azərbaycanlı üçün müqəddəsdir. Azərbaycan ordusunun zabiti Ramil Səfərov da erməni zabitinin Azərbaycan bayrağını təhqir etməsindən biganə qala bilməmiş. Bayrağı öz şərəfi bilərək onun müdafiəsinə qalxmışdı.